Vladimir Putin'in apardığı işgalçı müharibədə Rusiya Ukraynanın bir şəhərinə nüvə zərbəsi endirə bilərmi? Təəssüf ki, cavab belədir. Bəli. Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru William Burns keçən həftə birbaşa olaraq bu sualı verərkən dedi: "Heç birimiz nüvə silahlarına potensial müraciətin yaratdığı təhlükəni yüngül qəbul edə bilmərik." Ukrayna prezidenti Vladimir Zelenski ötən şənbə günü yayımlanan CNN-ə müsahibəsində deyib, Rusiyanın nüvə silahından istifadə etmək qərarına gəldiyi anı gözləməməliyik. Putin üçün insanların həyatı heç nədir. Rusiya 300 mil məsafədəki hədəflərə 10-15 kilotonluq taktiki nüvə başlığı çatdıra bilən nüvə başlıqlı İskəndər raketlərinin arsenalına malikdir. 15 kiloton Amerika Birləşmiş Ştatlarının 2-ci Dünya müharibəsini bitirmək üçün Yaponiyanın Hiroşima və Nagasaki şəhərlərinə atdığı atom bombalarının partlaması qədərdir. Putin Ukraynanın bir şəhərinə nüvə zərbəsi endirmək əmrini verəcəkmi? Ehtimal etmək olar ki, Donbassda formalaşan döyüşdə Kremlin uğulları və Amerika Birləşmiş Ştatlarının rəhbərlik etdiyi Rusiya iqtisadiyyatını məhv edən sanksiya siyasəti həm Moskva, həm də Kiyevin atəşkəslə razılaşacağı bir dalanak gətirib çıxaracaq. Bu 1953-cü ildə Koreya müharibəsini bitirən 38-ci paraleldəki atəşkəsə bənzəyən nəzarət xətti üzrə danışıqlar yolu ilə əldə edilmiş sazişi əhatə edə bilər. Yaxud bu, Donbas və Luganskda Rusiyanın dəstəklədiyi separatçılar arasında təmas xətti kimi daha az rəsmi bir şey ola bilər. Belə olan halda, yuxarıda qeyd olunan sualın cavabı xeyirdir. Qərbin silah göndərməsi ilə bir çox Ukraynalıların təsəvvür etdiyi kimi Kiyev Donbas uğrunda döyüşdə qalib gəlsə və həqiqətən də Rusiya qüvvələrini işğal olunmuş Ukrayna ərazilərindən tamamilə çıxara bilsə, onda necə? Bu halda Putinin nüvə silahından istifadə edib etməyəcəyini müzakirə etmək olar. Əgər Putin bəzi rusların artıq Putin müharibəsi adlandırdığı döyüşlərdə məğlubiyyətlə üzləşsə, o bilir ki, bu onun sonu olacaq. Həm hakimiyyətinin, ola bilsin, həm də həyatının. Üstəlik məğlubiyyətə görə Rusiya tarixində onun haqqında uğursuz lider deyə danışacaqlar. Onun və həmkarlarının əhatə etdiyi böyük Rusiya vizyonu zibil qutusuna atılacaq. İkincisi, pis seçimlər etmiş bir çox lider sonradan peşman olsalar da, Putin öz məqsədlərinə çatmaq üçün kütləvi qətillər törətməkdən çəkinmədiyini dəfələrlə nümayiş etdirib. Rejimin başlanğıcında o Rusiyanın Grozny şəhərini xarabalıqa çevirdi. Minlərlə Rus həmvətənini gözünü qırpmadan öldürdü. Azad edilmiş Çeçenistanı idarə etmək üçün o terrorçu damğası vurduğu minlərlə Rusu öldürən yerli mafyozu vəzifəyi qəbul etdi. Suriyada Putin həvəslə Suriya qəssabı Bəşər Əsədə qoşularaq Hələb əhalisini məhv etdi. Üçüncüsü, nüvə silahlarının müharibədə heç vaxt istifadə edilmədiyi 70-ci ildə ABŞ hərbi və strateji icması nüvə bombalarını artıq müharibə silahı kimi görməyib. Ancaq vəziyyət dəyişib. 1960-1970-ci illərdə Avropanı müdafiə edən ABŞ-ın adi qüvvələri 5-ə 1 üstünlüyə malik Sovet düşməni ilə qarşılaşdıqda Birləşmiş Ştatlar Şər imperatorluğunu hücumdan necə çəkindirməyə və müdafiə etməyə çalışdı. Biz taktiki nüvə silahlarını ekvalizerimiz kimi qəbul etdik. Həqiqətən də ABŞ qüvvələri ən kiçik bölmələrdə Fulda boşluğundan Sovet tanklarının hücumunun birinci mərhələsində istifadə etməyi planlaşdırdıqları taktiki nüvə silahlarına sahib idilər. Bu tarix bizə bugünkü Rus hərbi komandirlərini və strategilərini daha yaxşı başa düşməyə kömək edə bilər. Onlar üçün taktiki nüvə silahları müdafiə mövqeyini itirməkdə vacib element kimi qəbul edilir. Nəhayət, Amerika Birləşmiş Ştatları Putini Ukrayna şəhərlərindən birinə taktiki nüvə zərbəsi endirməkdən çəkindirə bilərmi? Əgər belə bir zərbə
10 bin veya 20 bin günahsız Ukraynalının ölümüne sebep olsa, Ukrayna veya ABŞ necə cavab verər? Həqiqətən də, əgər birinci partlayışdan sonra Putin Zelenskini ateşkəslə razılaşmağa çağırırsa veya Ukrayna Nagasakisinin necə göründüyünü gözləməyə çağırırsa, ABŞ və NATO nə edəcək? Bu kimi suallar Soyuq müharibənin ilk 10 illiklərində strategiləri ağla sığmaz şeylər haqqında düşünməyə vadar etdi. Bugün Putinin yaratdığı təhlükəyə oynadıkları üçün Pentagon, Ağ Ev və daha geniş strateji icmadakı analitiklər kitab rəflərinə qayıdırlar. Hazırda Putinin Ukraynadakı təcavüzünə cavab verməklə bağlı çətin seçimlərlə mübarizə aparanların çoxu tarixin ən təhlükəli qarşıdurmasından 1962-ci il Kuba raket böhranının senarisini nəzərdən keçirir. Nikita Xruşov və John Kennedy'nin qəbul etdiyi qərarlar üzərində düşünürlər. Putin nüvə silahı istifadə etsə, Amerika Birləşmiş Ştatları nə edəcək? Əlbəttə ki, menyuda yaxşı seçimlər olmayacaq. Putin Ukraynanın kifayət qədər ərazisinə nəzarəti əldə etməyi bacarsa da, bu cinayətləri öz tələbələrinə qələbə kimi təlqin edə bilsə, bu cinayətə indi son qoymağın zəruriliyi daha da aktuallaşır. ABŞ-ın Avropalı həmkarları və olduqca cəsarətli Ukrayna xalqı Putinin həlledici strateji zərbədən çəkməsi üçün əlindən gələni etməlidir. Əgər Ukrayna xalqı öz millətini qurmaqda, Putinin onu söndürmək cəhdini məğlub etməkdə olduğu kimi uğurlu ola bilsə, Ukrayna gələcək nəslin böyük uğur hekayəsinə çevrilə bilər.